Birinci növbədə Ağdaşa sevgilər, salamlar, çoxluca, çoxluca. Xüsusən Məhəmməd qardaşa. Bu kompüter hazırlandı. Məhəmməd qardaşa birazdan ünvanına göndəriləcək. Xeyirli uğurlu olsun, əvvəlcədən bunu deyək. Ona həm proqramlaşdırma, həm eyni vaxtda oyunlar oynamaq üçün bir kompüter lazım idi. iComp-a müraciət elədi, təşəkkür edirik. Və biz ona i7-nin 12712 nüvəli prosesorundan 32 GB operativ yaddaşla 1 TB M2 sürətli SSD və videokartadakı götür-qoy elədik ora RTX 4060 Ti videokartası və bu super sistem blokun maksimum gücdə işləməsi üçün 850 wattlıq Gold sertifikatından qida bloku işlədir bu sistem bloku. Mənim prosesorum deməli kulleri yadımdan çıxdı sizə deyim. Gördüyünüz bu super iki fanlı monster kuller Deepcool'dan prosesoru soyudur və ümumi bu detalların hamısı B760 seriya plataya yığıldı. Xeyirli olsun. O düşünürəm ki, Məhəmmədin tam şəkildə işinə bəs eləyəcək, istər oyunlarda, istər proqramlarda. Belə bir gözəl, super sistem blokları əldə etmək üçün yaxınlaşın bizim mağazaya, zəng edin. Biz sizin işinizə uyğun ən gözəl təklifi təbii ki, verəcəyik. Yolunuzu gözləyirik, uğurlar arzulayırıq, salamat qalın.